Qədim zamanlarda çox müdrik bir vəzir vardı. Bu vəzir dürüstlüyü ilə həm şahın, həm xalqın hörmətini qazanmışdı. Günləri bir günü vəzir seçilmiş adamları ilə bərabər bazarda dolaşarkən yolun əsir bazarına düşür. Burada azadlıqları əllərindən alınmış, zavallı insanlar tək-tək satılırdı. Vəzir əsirlərin yanına yaxınlaşdı. Onları yaxından görmək istəyirdi. Yaşlı bir əsir Vəzirə xitab edərək: "Ey hörmətli əfendi, sarğınızda bir ləkə var." dedi. Vəzir sarğını çıxardıb baxdı. Əsir doğru deyirdi. Deməli saatlardır belə gəzmiş və bu halını da hər kəs görmüşdü. Çox utandı. Adamlarına kədərli-kədərli baxaraq belə dedi. Deməli, mənim bu vəziyyətdə gəzməmə göz yumdunuz. Sarğımdakı ləkəni görə-görə səsini çıxarmadınız. Məgər mənim əsl dostum bu zavallı əsirmiş. Ancaq mən onu dostum olduğunu bilməmişəm. Dostumu əsir olaq satılmasına razı qala bilmərəm. Onu dərhal alın və azad edin vəzir adamlarının bu hadisəni heç vaxt unutmamaları üçün peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədisini löv hələdib adamlarına göndərdi. Mömin möminin güzgüsüdür. Əziz dostlar, dost dostun güzgüsüdür deyib müdriklər. Sizlər də ətrafınızda olan dostların sizə qarşı dürüst olmağına fikir verin. Dostun sizə səhfinizi deməyini İncikliyi yox, yaxşılıq olaraq qəbul edin.